Damla Neşriyatı, 2-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 93, sual 10. Bu sualımız şifrələr bölməsinə aiddir. Bizə bir söz təqdim olunmuşdur. Bu söz zənbil sözüdür. Zənbil sözü 6 hərfdən ibarətdir. Bu hərflərin hər biri müxtəlif hərflərdir. Z, Ə, N, B, İ və L hərfidir. Bu deməkdir ki, bəndərə baxdıqda bizə aydın olur ki, biz bu hərfləri şəkillər vasitəsilə ifadə etməliyik. Amma hərflər müxtəlif olduğuna görə biz 6 müxtəlif şəkil seçməliyik. Yəni təkrarlanan eyni olan şəkillər olmamalıdır. A bəndinə baxsaq görərik ki, burada verilən 6 şəklin hər biri müxtəlif şəkillərdir. Deməli tələbi ödəyir. B bəndində eyni olan şəkillər vardır, amma bu doğru deyil. Eyni olan hərf olmadığı üçün eyni şəkildə olmamalıdır. C bəndində də həmçinin eyni şəkillərin olduğunu görürük. Bu da doğru deyil. Deməli, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.